Kanalımıza müraciət edən 2-ci Qarabağ müharibəsi iştirakçısı 2-ci qrup Əlil Bəhruz Məmmədov döyüşlərdə iştirakı zamanı və təxrisindən sonra üzləşdiyi çətinliklər və haqsızlıqlardan danışıb. Onun sözlərinə görə müharibədə iştirakı səbəbilə ona verilməli olan medallar verilməyib, müalicələrini özü qarşılayıb və maddi vəziyyətinin ürəyə açan olmadığı üçün müraciət etdiyi qurumlar ona yardım etməyib. Təfərrüatlar video reportajda. 2-ci Qarabağ müharibəsi başlayanda əsasən iyul ayında yazılmışdım könüllü. 29-undan getdim komissarlığa. Komissarın qabağında ağladım. Mən əlil olduğum üçün məni göndərmirdilər. Komissarın gözləri doldu. Nəhayət ki, mənim əmrimi imzaladı və məni göndərdi 701 salı hərbisiyə. Getdim, döyüşlərə qatıldım. Talış-su qovşan istiqamətində döyüşlərdə oldum. Mən döyüşlərdə olan zaman heç bir haqsızlığı qəbul etməmişəm. Mənim hərbi hissə komandirim Füsal Ələsgərov 2017 Tərtər genosidi ilə tanınan Füsal Ələsgərov mənim komandirim oldu. Ayağında qandal ola. Mən ona etirazımı da bildirmişəm, zəng eləmişəm kimlərə. Ən birinci xüsusi şöbə deyirlər, Dövlət Təhlükəsizlik Xidmətində. Belə Rusda da ona Asobad Del deyirlər. Asobad Delə fikrimi çatdırdım ki, niyə ona qandal ola bizim hərbi hissənin komandiri olur? Dedim, əvvəlki Rəşid Niftəliyev uşağı qırdırdı, indi yerdə qalanda bu qırdırmağım gəlibdir. Və Elman Ağayev mənə qayıt dedi ki, mayor Elman Ağayev, o vaxt mayor idi, mənə qayıt dedi ki, demagoğluq eləmə, orada biraz bizim sporumuz düşdü. Və cavabını verdim verməyinə. Bu minvalla aralaşdım Elman Ağayevdən, zəng elədim prezident aparatından, avtolanın kuratoru Vəfadar müəllimə. Dedim, ay Vəfadar müəllim, bu Füsal Ələsgərov 2017-də genosid törədəndir Tərtərdə. Həmin Füsal Ələsgərovdur, gəlibdir indi bizim hərbisiyə komandir. Rəşid Niftəliyev az qırdırdı, indi bu qırdıra. Müəyyən yerlərə məlumat verdim, Bakıya getdim. Getdim Bakıya, ilk öncə getdim Kərim Əliyevin yanına. İndiki Qərargah rəisi, Müdafiə Nazirliyinin. Dedim, Kərim Əliyev, bax, ayrı oturaq düz danışır. 2014-də sənin qəbulündə oldum. Bu qaydada da danışmışam, amma yəni mən birinci üstə burada 5-in qov deyəsi deyiləm. Dedim, 2014-də sənin qəbulündə oldum, dedim, məni geri qaytar, dedim, türmədə olmuşsan. Sən qaytarmaq olma, 158-ci maddənin abəndi ilə çıxmışsan. Yaxşı, mən 158-in abəndi ilə çıxmışdım, vətən xainlərini, amma sən geri qaytardın döyüş vaxtı. Yüksək vəzifələrə qaytardın özdə bəzilərini. Niyə? Belə bu minvanla bizim sporlarımız getdi aramızda. Xeyri olmadı. Uşağı qırdırdılar birinci korpusda. Təxris olandan sonra yanvarın biri təxris olmuşam. Deputatla görüş keçirdik. Naftalanın deputatı, millət vəkili Anar Məmmədovla görüş keçirdik. Dedim, Anar müəllim, mən işləmək istəyirəm, halal bir iş istəyirəm. Mümkünsə mənə köməkliyiniz dəyəsin. Torpağım yox, evim yox, işim yox. Mən iyun ayında getdim Ukraynaya müalicəyə. Müalicəmi aldım, qayıtdım, gəldim. Yəni, deputatıma müraciət elədim ki, mümkündürsə mənim biletimi al, gedim, gəlim. Onsa yaşat fondu mənə yaxın durmur. Sinif sistemlərim pozulubdur. Mərmilərin səsidir, orada keçirdiyim sinif sistemləridir. Yəni, bu vətən xainlarının gəlib vəzifədə oturmaları hamısı mənə pis təsir eləmişdi. Xüsusən də uşaqların qırılmağı mənə pis təsir eləyirdi. Müəyyən qardaşlar var, orada burada yaşayanlar var. Maliyyə dəstəyi oldular, biletim alındı mənim. Biletim alındı deyəndə biletimi özüm almışam. Kredit götürüb biletimi özüm almışam. Amma o yerdə qalan bütün xərcləri oradakı qardaşlar ödəyibdi. Malicə aldım, gəldim Naftalana. Gəldim evə, bir müddətdən sonra başçı ilə biz görüş keçirdik. 2 saat görüşümüz oldu. Başçı söz verdi ki, sentyabr ayında sənə torpaq veriləcəkdir, sakit dur. Dedim, mənə nə olar? Yəni, torpaq veriləcəkdir. Bən mənim fikrimdə verilməli. Mən mülkə əlləyirəm, hərbi əllənmə. Özdə 2-ci qrup əlləm. O da düzələcəkdir. Dedim, yəni ki, mənim şəraitim yoxdur ki, mənim uşağım dərs hazırlasın. Bu minvalla mən anladım. Xüsusən mən anladan deputatımdır mənim. Düzdür, bizim icra başçımız məktəb ləvazimatlarını aldı. Əvvəlcədən də 3 gün qabaqdan da mənə 100 manat pul vermişdi. Çünki uşaqlar kətdə idi, get gətir. Yəni, uşağımın məktəb paltarı olmamağı bu, o demək deyil ki, bu məktəbdən saxlamaq olar. Bax, nə başçım mənə sentyabr ayında söz vermiş ki, torpağım veriləcək. Nə torpağım var, nə mənim kirəm var, kirəmi də verməyə borçludurlar, dövlət olaraq. Nə də ki, mənim şəraitim var, pulum var, mən gör nə günə qoymuşsunuz. İndi mən prezidentə şikayət edirəm. Mənim deputatım mənə pul söz verdi ki, 6500 manat sənə pul verəcəm. Kreditin bir hissəsini bağla kirya çıx. Sən ikinci qrup əlil hərbərli olmağına 6600 manat sığorta pulu alarsan, onda da mənə qaytararsan. Mənim tələbim prezidentdəndir, tələb yerinə yetirilmir. Tələb edirəm, məktub yazıram, özünə çatır, teleqram vururam, özünə çatır. Üstünü yazır, təmin olunsun, prezidenti saymırlar. İndi mən hara şikayət edeyim? Deyirsən ki, mən, ay prezident, deyirsən ki, mən hər bir vətəndaşın prezidentiyəm, yanındayım.
Amma vətəndaş olaraq mən sən həmişə yanında arxında olmuşam. Bir dəfə də sən mənim arxamda yanımda olmamısan. Məhərrəm Əliyev, burdan sözümü sadə edirəm prezidentin hərbi məsələlər üzrə köməkçisi. Nədən arxamda durmursan, söz vermirsən? Hani mənim Qarabağ ordenim? Hani mənim su qovşanın azad olunan medalım? Hani mənim vətən müharibə iştirakçısı medalım? Hani bunlar? Heç birini mənə vermiyiblər. Mən vətən xaini çıxartmaq istəyirsiniz. Niyə 274-ü qoyub mən vətən xaini çıxartmaq istəyirsiniz? Çünki vətən xainlərini ortaya çıxartmışam. Bu koftanı mənə verən general bilir mən kiməm. Bunu mənə hədiyyə edən general bilir mən kiməm. Bunu daşımağa haqqım çatır. Mənə qayıt dedi ki, sənə 5 dəfə dedi burada püskü quruldu ki, öldürərlər səni. Hikmət Həsənov elətdirdi, onu Füsal Ələsgərov elətdirdi. 3 dəfə də suiqəst olundu, alınmadı. Mən orada yemək yemədim. 3 dəfə girib orada yemək yeməmişəm, suiqəst eləmək istəyir dərmanını. Mən o yardımsevərlərdən də yardım istəmirəm. 50 dəfə zəng eləyirlər ki, gələk, köməklik eləyək, nə ayıraq, nə eləyək, xeyr, mən heç kimdən işini istəmirəm. Mən prezidentimdən istəyirəm. Mən İqtisadi İslahatlar Şöbəsindən istəyirəm. Mən Məhərrəm Əliyevdən istəyirəm. Mən Sosial Nazirliyindən istəyirəm. Sosial Naziri Salih Babayevin qulağına çatmır. Çatsa mənə kömək eləyər. Mən onu dəqiq bilirəm. Təhsil Naziri nədir söz? Memin Əmrullayevədir. Mənim uşağım təhsildən geri qalır. Yaxşı oxuyur mənim uşağım. Özü də Rus sektoru oxuyur. Biz Rus ailəsi deyilik. Niyə Rus sektoruna qoymuşam? Rus mənim düşmənimdir. Qoy düşmənimin dilini bilsin. Özüm erməni dili bilirəm. Özüm ona erməni dili öyrədəcəm zamanı gəlincə. Amma sizə çatdırmaq istəyirəm ki, bu qədər də olmaz. Yetər qudurğanlıqlar. Yetər. Ya şərait yaradın, mən kirədə normal dolanım, normal şuamın qidası olsun. Ya da ki, şərait yaradın, gəlim özümü, prezident imtirasının qabağında yandırım. Mən ona məcbur eləmişsiniz. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq. We'll be right back.